Salam, əziz 8-ci sinif şagirdləri. Bugünkü video dərsimizdə səhifə 83-də çalışma 7-nin izahı ilə başlayacağam. Çalışma 7-ni izah edəcəyəm sizlərə. Deyirik ki, çalışma 7-də k-nın elə qiymətlərini göstərin ki, baxın burdakı k-nı elə qiymətlərini göstərin ki, verilmiş tənlik natamam kvadrat tənliyə çevrilsin və k-nın bu qiymətləri üçün tənliyi yazın və həll edin. Uşağlar, bundan əvvəlki video dərsdə mən Natoman kvadrat tənliyi haqqında danışmışdım. Natoman kvadrat tənlik nədir? Ee, biz bilirik ki, ax² + bx + c şəklində verilən tənliyə kvadrat tənlik deyilir. Kvadrat tənliyimiz Nə zaman bizim natamam kvadrat tənliyi olur? Ya bizim b-miz 0-a bərabər olarsa, ya da sərbəst hədd, yəni c-miz 0-a bərabər olarsa, ya b, bax b-nin yerində duran buradır, c-nin yerində də dur duran buradır. Ya b ya da c 0-a bərabər olarsa, o zaman natamam kvadrat tənlik almış olacağıq. Biz də onda yazmışam da sizin üçün qeyd olaraq bura ki, görəsiniz. Onda b-ni 0-a bərabərləyə. B-miz nəyə bərabərdi? k-2-yə bərabərdi yazar kç 2 = 0a k = ikini bu tərəf atanda bax yadında saxla işləyərkəndə təbii ki bunu bu sadə tənliklərdir eləyə bilən uşaqlar da var mən sadə xırdalanmağımın səbəbi eləyə bilməyən uşaqlar içində fikir verirsən əgər burada çıx işarəsi varsa sən bu ədədi bu tərəfə atarkən müsbət olacaq və müsbət ikiləcək. Deyirsən ki, niyə bu tərəfə atırıq bu ədədi? Nəyə görə? Əgər elə bilmirsənsə, bu cür də fikirləşə bilərsən. Azalan, çıxılan fərq 4-cü, 3-cü, 4-cü səhfdən bildiyim dərslərdir. Azalan, çıxılan fərq. Azalan verilmədikdə çıxılanla fərq toplan, yəni 0 + 2 edəcək, elə 2. Yəni bu cür də fikirləşə bilirsən. Yoxsa bilən uşaqlar elə ə, belə elirlər. K-nı tapmaq istəyirlərsə K-nın yanında olan ədədləri bərabərliyin digər tərəfə atırlar. Bax, K-nın yan yörəsində nə görürsən? Onu atırsan bərabərliyin ə, sol tərəfi budur, sağ tərəfi buradadır. Sağ tərəfinə atırsan elə yib, K = 2. Sonra buna baxaq, C bu ə, demək B-ni 0-a bərabər etdiyimiz zaman K-nı 2 aldıq. İndi C-nin 0 bərabərliyi -k üsəg 6 = 0-a. Gəlin burada mötərizəni açıq mənfiyə görə. Olacaq -k. Əgər mötərizənin qarşısında mənfi varsa bax. k-nın içərisində, mötərizənin içərisində mənfi görməsən, mötərizənin içərinə diqqət yetirsən. k-nın işarəsi nədir? Müsbətdir, düzdürmü? 6 da müsbətdir qarşıda mənfi varsa işarə əksinə dəyişib mənfi olacaqdır. Olacaq mənfi k -6 olacaq. Niyə görə? Qarşıda mənfi var. Möhtərzənin açılma qaydasında mötərzələr açan zaman qarşıda mənfi varsa işarələri əksinə dəyişəcəkdir. Mənfi k -6 olacaq əvəz 0-a. Mənfi k bərabərdir k-nın yanında nə varsa atsansan o qırağa bərabərlik bu bərabər deyilmi? Bərabərlərin digər tərəfinə. Digər tərəfinə atdığın zaman yadda saxla, ədədin işarəsi nədirsə o əksinə dəyişir. Mənfi 6 olacaq müsbət 6 və k-nın yanında görəsən mənfi ədəd, düzdürmü? Yəni bu da olmaz axı. Bizə mənfi k-nə axtarmırıq. Bizə deyib k-nın kitabda 7də 90 şərti k-nın deyir. Bizə mənfi k demir. Burda isə mənfi k-dır. Mənfi k-nin, yəni -1k-dır. k də bərabərdir 6-nı -1-ə bölsəm ki, burdakı -1 getsin, ya da elə bu mənfini bura versəm -6 eləyəcək. Bax, sənə nə deyir? k-nın hansı qiymətdir? Sən burda mənfi k almısan, düzümü? Mənfi k almısansansa bu mənfini verir bərabərləyin digər tərəfində dayanan ədədə Müsbətdirsə mənfədə qalacaqsan. Əgər burdakı mənfəət ədəd olmuş olsaydı, bu mənfini verəndi müsbət olacaqdı. Demək ki, k-mizin 2 və -6 qiymətlərində bu bərabərlik natıvan kvadrat tənliyə çevrilə bilər. Baxırıq indi yəni b bəndinə. B bəndində də eynilə. Bizim b-miz nəyə bərabərdir? Mənfi -k + 1-ə. Burada da mənfi -k mənfiyə görə açanda olacaq -1 bərabər 0-a. -k = -k-nın yan yörəsinə nə varsa, ilk işin nə olur? -k-nı təkləşdirmək olur mənfi k-n təkleşdirməyə çalışırsan. mənfi 1 burdadır, düzdür? Düzdür? Digəriyə tərəf atırsan, olur müsbət 1. İndi sən mənfi k-n tapmısan. Sənsə mənfi k-yı yoxsa nə k, -yox, k lazımdır? k da ə, bərabərdir bu mənfini verirsən, digər tərəfdə olan ədədə olur mənfi 1. Sonra buna baxırıq. Məfif -15 - mənfi mənfin müsbət eləyəcək + k o da bərabərdir 0-a k = k-nın yan yarısına baxırsan, olan ədədləri burada var. Mərfi -15. -15-i atırsan bərabərliyin digər tərəfinə olacaq müsbət 15. Demək, -1 və müsbət 15 qiymətlərində bu natama kvadrat tənliyə çevriləcəkdir. Gətən də çalışma 8-in həllinə. Baxa çalışma 8də bizə nə deyir? Oxuyaq əvəzə kitabdadır. Hansı natural ə, ədədin kvadratı həmin ədədin 3 mislinə bərabərdir? Aha. Hansı natural ədəddir ki, onu kvadratə yüksəltdiyin zaman burada məcəllədən başlamışam, birinci sual və ikinci sualda ona görə özün nə düşünüb ə, tapa bilərsən? Bax, 1-ci ədədləri kvadratə yüksəlt, 1-i yüksəlt, 2-ni yüksəlt, 3-ü yüksəlt, 4-ü yüksəlt, 5-i yüksəlt, 6-nı yüksəlt. Yəni bax gör ki, hansının kvadratı yüksəldi? Məsələn, 2-nin kvadratı 4. Düzümü? 2-nin deyir ki, 3 misli. 2-ni 3-ə vurduqda 4 alırsan, məxəfər. Amma bax 3-ün kvadratı 9 və həm nəyi kvadratə yüksəltmsə 3-ü kvadratə yüksəltmsən düzümü? 3-ün kvadratı 9dur. Bura deyir həm nədədin 3 misliyən 3-ün 3 misli də 9dur. Düzdürmü? Kvadratla 3 misli bir-birinə bərabər oldu. Demək ki 3-ü götürə bilərik. İndi 2-yə baxaq. Deyir ki düzbucağın yox, baxsın. Uzunluğu enindən 4 dəfə böyük olan uzunluğu enindən Demək, düzbucaqlının eni xdır, uzunluğu deyir uzunluq enindən 4 dəfə böyükdür. Əgər bu x isə bu 4x olub, bu x isə bu 4x olacaq. Axı deyir ki, bu bundan 4 dəfə böyükdür. Onda bu 4 nəyəsə bərabərdir, bu isə kiçiyə bərabərdir. X isə bu 4xdir. Deyir düzbucağın sahəsi 100 m2 olarsa o düzbucağın perimeterini tapın. Düzbucağın sahəsi nəyə bərabərdir? S=a*b=yəni n-nin uzunluğuna hasilində. Onda 4x*x-ə bərabər olacaq. Bizə deyir 100-ə bərabərdir. 4x*x=100-ə. 4x*x-ə vurduqda 4x²=100-ə. x²=100-ü 4-ə böləndə 25. Düzümü? x=nəyə? +- 5. Hə. Bizdən nə nə deyir burada? Demək, düzbucaqlının biz mənfi ədədi götürmürük, təbii ki, müsbət ədədi götürürük. Enindən uzunluqdan danışırıq. Ə, müsbət ədədi götürdüyümüz zaman, əgər biz x-i tapmışıqsa, onu da aparıb x-in yerinə qoyuruq, bərabərdir 5-ə ə uzunluğunu tapanda isə 4 dəfə böyük idi xoşunluq. Onda vuracağam nəyə? 5-ə və bəd 20. Sahə, perimeterini istir. P də bərabər nəyə? Düzbucağın perimeteri 2 * a + b-yə bərabərdir. O da bərabərdir 2 * a-nı b tapdığın 1-ni, 5, 1-ni isə 20 tapmısan. Ə, 20 + 5 = 50. -yə. Baxaq elə çalışmaq üçün. Sahəsi 16 pi santimetr kvadratı olan dairənin radiusu neçə santimetrdir? Baxırıq. Əvvəlcə çevrənin, əvvəlcə dairənin sahəsini xatırlayaq. Dairənin sahəsi bəbə də pi kvadratına bərabərdir və bizə burada dairənin sahəsinin 16 pi olduğunu deyir. 16 pi olduğunu deyir və deyir ki, 16 pi bərabər bərabər dairənin sahəsi özünəyə bərabərdir. Pi r kvadratına yazıram. 16 pi bərabərdir pi r kvadratına. Bunu necə yazsam belə onu izah edim. Bax, burada bizə nə deyir? Dairənin sahəsini verib ki 16 pi-yə bərabərdir, düzsə? Sən də dairənin sahə düsturunu bilirsən. Dairənin sahə düsturunu yaz, bərabər elə 16-ya. Demir S bərabərdir 16-ya. Sən də bu S-in nəyə bərabər olduğunu bilirsən də S pi r kvadratına bərabərdir. Dairədə S-nəyə bərabərdir? p r kvadratına. Sən də bu 16 veribsə, s-in yerinə qətirsən də qoysan burda 16 qoysan verib axı. Qoyan kimi baxırıq onda. 16-nı verib p verib. Aha, burdakı p ilə burdakı p ixtisar getsə l kvadratı bərabərdir 16-ya. r də bərabərdir plus minus 4 də. Dairənin demək radiusu 4 sm, 4 müsbət 4 sm olacaqdır. Keçəmin çalışma 9-un həllinə. Ə baxırıq, bizə bu cür tənlik verir. Belə tənliklərdə nə edəcəksiniz? Bunun sadə yolu var. Sadə yol nədir bizim üçün? Məxrəcləri görürsüz. Məxrəcə bizə maneçilik törədir. Onda nə edirik? Məxrəcdən azad edirik. Məxrəcdən azad edənlə baxırıq. Ə, bu kəsrləri mən elə ədədlərə vuraram ki, burdakı məxrəc gedər. Necə olar? 3 ilə 2 çar təq məxrəci də 6-dır. Düzdümü? Kəsrin hər bir həddini Mən 6-ya vursam məxrəc qalmayacaq. Bax, buranı 6-ya vursam nə olacaq? 6 ilə 3 qısayacaq, burada qalacaq 2. 2-ni də surətə vursam evdə 2x kvadratı - 2, düzdürmü? Üstəgəl buranı 6-ya vursam 6 ilə vursam 6-ya, 6 ilə 2 qısayacaq, burada qalacaq 3. 3-ü yuxarıya vursam 3x kvadrat + 3 = tənliyin sol tərəfini nəyə vurmusansa sağ tərəfini vurmağa məcbursan. 3.5-i 6-ya vursam 3^18 süsiyyətdə 21 edəcəkdir. Deməli indi baxıram, edəcək 5x kvadratı bərabərdir 21. Məfi -2 müsbət 3 elədim, müsbət 1. Müsbət 1-i də digər tərəfə atan zaman -1 olacaq. 5x kvadratı bərabərdir 20-yə, x kvadrat bərabərdir 4-ə. x də bərabərdir plus minus 4-ə bərabər olmuş olacaqdır. Eyni ilə bu tənlikdə də elədi, bax. Sən belə tənliklər görən kimi Kis bax nə ney, edəcəksən. Görsən buların məxrəclərini, məxrəci itirmək ən yaxşı üsul budur. Bu cür misallarda ən yaxşı üsul məxrəci yox etməkdir. Məxrəci yox etmək istəyirsənsə, məxrəcdə bax nə görürsən. Məxrəcdə nə var? 3 dənə ədəddir, 2 dənə ədəddir, sənəcə fərqi olmaz. Onların ortaq böləni nədirsə, yəni onlar üçün əkob tap. Onların əkobu nədirsə, vur onların əkobuna. Yəni 2-yə də 6-ya da 2-yə. Bu 3 üç ədədin üçünə də bölünən ortaq ədəd nədir? 6-nın özüdür, düzmü? Həmin o 6-nın özünə vur bunların bir-bir hamsını. Qoy məxrəcdə qalsın. 6 ilə 2 gedəcək. Burada qalacaq 3. Aldığın ədədi sürətə vur. 3x² - 3 + 6 ilə 6 ixtisar gedəndə heç nə qalmayacaq. x² + 5 = 6 ilə 2 ixtisar gedəndə 3 üç, 3-ü 1-ə vursan 2. Bunun mən nəyə görə belə vurmağa ehtiyarım var? Riyaziyyatda biz heç bir şey səbəbsiz edə bilmərik. Riyaziyyat elə bir dəqiq elmdir ki, burada sən etdiyin hər bişin səbəbi olmalıdır. Nəysə əsaslanıb. Yəni biz isbat, təbii ki, siz teorem keçmisiz, isbat e, keçmisiz, teorem bilirsiniz ki biz təklif yürüdəndə zaman onu da səbəb ə, əsas verirdi ki biz bu təklifi nəyə yürüdürük, düzdürmü? Ona görə də burada da mən nəyə əsasən aparıram bu əməliyyatı? Nəyə görə bunların hamısını eyni bir ədədə özümlə misalı, ədəd əlavə etdim bu altları? Bax, tənliyin hər iki tərəfini də eyni bir ədədə vurub bölə bilərik. Əgər ki sən əməliyyatı bu tərəfdə aparırsansan, bu tərəfdə də apara bilərsən bu tərəfə aparsansa bu tərəfə də apara bilərsən. Yəni ikisində də eynişə şey görə bilərsən. Çünki bu tənlik siz eyni güclü tənliklər etmişdim sizə. Bu tənlik, bu tənlik eyni güclü olacaq. Biz nə demişdik? Tənliyi eyni birədədə vur və ya böldükdə ona eyni güclü olan tənlik alırıq. Yəni bu tənlik bu tənliklə eyni güclüdür. Bundan sonra x kvadratı üstə gəl x burada üstə gəl daha üstə gəl x kvadratı 4x kvadratı -3 + 5 + 2 = 3-ə 4x kvadratı the better 2-ni keçirtirəm bərabərliyin dia tənliyi. Yəni e, e, elə təsəvvür elə ki, sərhəd keçirsən. Çıxacaq, -2 olacaq onda 3-dən çıxacaq 2-ni, qalacaq nəçə 1. x kvadratı bərabərdir 1/4-ə. x da bərabərdir +- 1/2-ə. İndi baxıraq e, bax C bəndi. C bəndi biraz fərqlidir, amma sən heç də qorxulu gəlməsi. Bax tənasüb kimi həll eləyəcəksən. E, demək, bunu bunun altında nədir? Görünməyən 1-dir, bilirsinizmi? Bunu bura vurarsan, bunu bura vurarsan. Bax tənasüb şey şəklində 6-cı sinifdə keçmisən. Olacaq x 6x² + bunu bura vururuq da 12x = 2x² + 9x. Əgər hesabdan düşkəsilmişəmsə misal, bu şəkildə olmalı da. Demək, indi bunların hamısını yığıram bərabərliyin bu tərəfinə. 6x² + 12x - 2x² - 9x = 0-a. 4x² üstə gəl 3x = 0-a x ikisində də x var, x ortaq vuruq çıxarıb 4x + 3 = 0 yazıram. Bax bu şəkildə olduqda bu vuruq vuruqdur, düzdür? Arada vurma əşəyi. Vuruqları əgər hasil 0-a bərabərdirsə, vuruqları ayrı-ayrılıqda 0-a bərabər eləyə bilərsən. x = 0 yaza bilərsən. Bir də bu 4x + 3 = 0 yazarsan, x = -4/3-ə. 4x = -3, x = -3/4 eləyəcək. -4/3-ə 2 dənə kökü olmuş olacaqdır. D bəndində də nə edəcəksən? Ə demək D bəndində vurub açarsan, vurub açmada heç deyməzə burada bax a - b a güld b düsturunu xatırladı. O nəyə bərabərdir? a kvadratı - b kvadratını. Yəni a-nın kvadrat eləyir x kvadratı - b-nin kvadratı 1/9-ın 1/9 eləyir - bu tərəfi də gətirirəm bərabərliyin bu tərəfinə. Eləcə 9/8 - müsbətli - 9/8 yazın gördüz. Dəyişəndə bax bərabərlik sərhəddi bu. Sərhəddin bu tərəfdəkini bu tərəfdəki bu, bu tərəfə gətirdim, atdım. Bax bu solda, bəy axı sağda idi. İndi bax burdadır bərabərlik burdadır. Bu sağda ə, solda qaldı. Bayaq sağda idi, indi soldadır. Dəyişəndə nə oldu? İşarə mənfinə dəyişdi. X kvadratı bərabərdir. Do ə, bərabərdir yazmayım, hələ başın qarışar sənin. Burda çıx olsun. Ə, çıx İkisi də mənfi olduğundan nə olar 9-a 1-dən 9-a 8 toplanır eləyir 9-da 9 bərabərdir 0-a. X kvadratı da bərabər 9-a 9 nə demək idi? 1 demək idi. -1 demək idi. -1 atıram bu tərəfə deyəcək müsbət x x 1. X = x kvadratı 1-ə bərabərsə 1-dən kök nə çıxır? Nə çıxır elə plus minus 1 çıxacaqdır. Mənfi müsbət 1 çıxmış olacaqdır. Çalışma 9 çox sadə imiş uşaqlar. İndi keçirəm növbəti çalışmamız, çalışma 10-a. Baxaq, çalışma 10-da nə deyir? Bizə deyir kvadratın ıı, kvadratdan eni 2 santim olan, bax bu kvadrat bizə verilib. Kvadratdan bura 2 santim eni 2 santimdir, uzunluğu demir. Bu kvadratdsa, yaddında saxla ki, kvadratın 4 tərəfi də bir-birinə bərabərdir kvadratın dörd tərəfi bir-birinə bərabərdirsə, bura x istə, buradakı x-ı burada xdır, buradakı xdır, burada düzdürmü? Bunun uzunluğu xdır, eni 2 santim olan e, zolaq kəsiblər. Bax bu zolağı kəsiblər. Burası 2-dir, burası yenə xdır. E, Kəsilmiş zolağın sahəsinin qalan sahədən 2 dəfə az olduğunu bilərək kvadratın tərəfini tapın deyir bizdə. Bax nə eləyəcək? Kvadratın tərəfi x-dır qeyd eləmişəm. Kəsildikdən sonra qalan hissələrin tərəfləri. Bax kəsildikdən sonra bu nə deməkdir? demək istəmişəm burada. Təqribi bir qələm götürəm. Əh. Bax. Kəsildikdən sonra bu ümumilikdə bu bu cür idi, düzdürmü? Kəsildikdən sonra bir bu qalıb. Bura əgər ümumilikdə x idisə, 2 kəsilibsə, bura 2 idisə və ümumilikdə xdı, sonra da bura nə qalacaq? x-2 qalacaq. Yaxşı amma bax ıı, ümumi ümumi x-ın bu tərəf ümumi x-dır ümumi x-ın ikisi burdadsa x-2-si də burdadır həmişə belə yadınızda qala bucə hesablayacaqsan və kəsilən hissənin sahəsi bax s kəsilən kəsilənin sahəsi nəyə bərabər olacaq yuxarıda qalanın bunun enini uzunluğuna vuracaqsan bura x-dır bura x-2-dir S e, kəsilən yox, S, ba, kəsilən aşağıdır, S e, qalan təb. Kəsilən aşağıda, S qalan yuxarıda. S qalan bərabərdir qalan hissə yuxarıdakı hissədir. E, x vurulsun x-2-dir. S kəsilən isə 2 santimetrlik kəsilir. 2 buradırsa, x buradırsa, bunun içini x-a vurub eləyirəm 2x. İndi bizə deyir ki, e, kəsilən zolağın, kəsilən e, kəsilmiş zolağın sahəsi qalan sahədən 2 dəfə az olub. Bu bundan 2 dəfə azdsa, bunları bir-birinə bərabərləşdirmək üçün bunu 2-yə vururam. Bax, 2-ni e, buna vursam, deyir ki, bu bundan 2 dəfə azdır. Bu 2 dəfə azdır bundan. Bunu e, e, Mən də bu tənlikləri bir-birinə bərabərləşdirib x-ı tapa bilərəm. Bunları bir-birinə bərabərləşdirməyimə görə orada mənə 2 dəfə azdır məsələsini verib, mən özümə kömək götürüm deyə verib ki, çünki bu bundan 2 dəfə azdırsa, bunu sən 2-yə vurmaqla bunları bir-birinə bərabərləyirsən. Bu 2 dəfə azdırsa, buna 2-ni vursan 2 ilə bu buna bərabər olmuş olacaq, düzsümü? Onda S kəsilmişi 2-yə vursa, 2 vur kəsilmiş sahəsi nə idi? 2x idi. 2x-a bərabər olacaq nəyə? S qalmışa. S qalmışdı yuxarıda idi. Qalmışın da sahəsi nədir? Enini uzunluğuna vurub. Bunda da enini uzunluğuna vurdum. Olacaq x x-ı e, çıxılsın 2-yə 4x = x² - 2x-a Necə bunu necə eləyərik? 6x2 - 6x3 x2 - 2x - 4x = 0-a x2 - 6x = 0-a ortaq vuruq ikisinə də x-ı çıxartsam x - çıx, 6 = 0-a x = 0-a x, x = 6-ya bax bir dəfə bunu 0-a bərabərdirsə bir dəfə bunu 0-a bərabərdirsə x - 6 0-a bərabər olduğuna x = 6 olmuş olacaqdır bax x - 6 bərabər 0dursa x bərabər nəyə 6 olmuş olacaqdır ə Fəbizdən nə istirdi burada? Kvadratın tərəfini istəyir. Kvadratın tərəfi də 6 sm-ə bərabər imiş. Keçirəm indi növbəti çalışmamıza. Növbəti işləməyə baxsan, çalışma 11-ə bax deyir ki, x kvadrat + c = 0 şəklində elə tənlik yazın ki, iki müxtəlif kök olsun, iki bərabər kök olsun, kökü olsun, həqiqiçi olmasın. Sənə səhifə 82-yə fikir versən, orada sənə tənliklər verilib. Bax, eyni ilə o tənliklərə baxıb, o dərsi qəşəng-qəşəng oxuyub. Əvvəzə təbii ki, videoda sənə baxmamışdan əvvəl mövzunun izahına bax. Mən kvadrat tənliklər mövzusunu izah etmişdim. Bundan əvvəli videonun əvvəlində izah etmişəm. Bax, əvvəlcə dərsini məktəbdə yaxşıca dinləyirsən, sonra evə gələndə mütləq və mütləq kitabda sizə verilən qaydalara öyrənirsiniz. Səhifə 8-də mövzu verilib. Və video dərslərə baxarkən də çalışın ki, köçürmə məqsədi ilə baxmayasınız, mövzuları izahlarına baxasınız və uşaqlar burada 83-dəki 11-i çalışma yeni ilə 82-də sizə 88-ci 82 səhifədə orada nümunələr verib dərs izahında. Oradan baxıb özünüz edə bilərsiniz. Çalışmanı da özünüz edəsiniz. Çalışma 12-yə baxsanız, deyir ki, göstərin ki, x kvadratı bərabərdir 4, mod x bərabərdir 2 tənliyin kökləri eynidir. Bu nə demək istəyir burada? Baxırıq x kvadratı bərabərdir 400 biz demişik ki belə olanda nəyidir x bərabərdir plus minus ə e, 2-yə e, tənliyin kvadratik tənlikdə 2 dənə kök alırdıq, bir mənfisi, bir də müsbəti. 2 kök altına salırdıq, düzdür? Bir mənfisini çıxardırdıq, bir də müsbətini. Və buradan modlx-a da baxsam, modlx bərabər 2-dən də x bərabər nəyə? Bir dəfə -2-yə, bir dəfə də müsbət 2-yə bərabər oldu. Çünki -2-nin modulu da 2 verir, müsbət 2-nin modulu da 2 verir və tənliyin kökləri eyni olmuş olur. Keçənimizdə çalışma 13-ə. Təhlil məncə halına baxsak, deyir ki, ə, tərəfi o olan kvadratın sahəsi. Bağban tərəfi 7 sm olan kvadrat şəkilli güllüyü eyni sahəli dairə şəklində gə, ə, gətirmək istəyir. Bax, kvadratdır, tərəfi 7 sm-dir. Kvadrat şəkilli güllükdür, kvadrat şəklində güllükdür. Bunu kvadratın sahəsi ilə eyni olan dairə şəklində gətirmək istəyir. i̇stəyir. Ə, demək 2-də deyir ki sahələri eyni olan kvadratın tərəfi ilə dairənin radiusu arasında ümumi əsaslığı yazın. Bu əsaslığı e, yazmasadım sizin üçün. Ki sizə izah edim, bilim bu biraz sizə çətin gələ bilər. Sahələri eyni olan kvadratların tərəfi bax. Tərəfi a olan kvadratın sahəsi bilirsən ki s = a kvadratına. E, radiusu r olan dairənin sahəsi s = pi r kvadratına. Düzsümü? Deyir ki, indi bunlar bərabərlər. Bunlarsa aslı qur. Aslı qur nə deməkdir? Aslı qur, yəni onları bir-birinə bərabərləşdirəcək. Niyə bərabərləşdirir? Özümüzdən bərabərləşdirmək, çünki orada deyir ki, bərabərdir. A kvadratı bərabərdir P R kvadratına. Hadi P R kvadratına Ə birinci də bizə radius istəyir. Burada r bərabər olacaq birinci üçün. Birinci sualda bizə radius. r bərabər r olacaq a bölü k altında piyə a böl a'nı niyə kök altında yazmıram r kvadratı da a da xə e, kvadratik olduqda kvadratlar gedəndə bir dənə yəni kökdən çıxartdığımız zaman ola bilər kökdən çıxacaq p, çıxa bilmiyib, elək, e, p kökdən çıxa bilmir və belə kökün altında qalacaq o, p kökdən çıxa bilmir kökün altında qalacaq bu pdir a böl kök altında p bizə nəyi istirir e, tərəfini Əgər hissəsə a kvadratı da axı a-nı istəsə, yəni bunları kök altına salsam nə olacaq? Kök altında p vur r qalacaq. Niyə görə? r kökdən çıxacaq. Bunları kök altına salsam a-da kökdən çıxacaq kvadrat olduğuna görə bura da kökdən çıxanda r kökdən çıxa bilib, p kökdən çıxa bilməyəcək. a bərabərdir r vur kök altında p olaraq qalacaqdır. Keçirəm indi növbəti çalışma çalışma 14-ə. Çalışma 14-də nə deyir? deyir Hündürliyim mənfi 4 -də onda 9t kvadrat üstə h olan düsturu ilə hesablanmaq hesablanır. Burada daha məsələni mən əvvəldən oxumuram sizləriniz. Sözsüzdürsa çox sadədir. Uzun olmağına heç baxmayın, heç özünüzü qorxutmayın. O qədər sadə bir məsələdir ki, cisim yerə çatdıqda h = 0 oldu, düzdürmü? Yuxarıdan atılan cisimdir. Sərbəst düşdüyün zaman yəqin ki fizikanın istənilən məsələləri tanışdır. T saniyədən sonra yer səthindən olan məsafəsini verib sizə. Cisim yerə çatdığı anda bilirsiniz ki, h 0-a bərabər ol bu zaman 60 metr hündürlükdən üfüqi istiqamətə atılan cismin hərəkəti təsvir edilmişdir və bu deyir ki 120 metrdə 250 metr hündüklüklərdə atlancının təxminən neçə saniyədən sonra yerə düşəcək. Yəni tni sir. Bizə əslində tənlik verilib. Tənlik nədir? Demək h = -4.9t2 + h0-ı verib. Bizə də ordakı h0-ların qiymətləri A və B bəndlərində verilib. Siz onları yerinə qoymaqla tənliyi 0-a bərabər edib kvadrat tənliyə gətirməklə ordakı t2-ni saniyə tapa bilərsiniz. Yəni mənfi 4,9 tek var. üstte gel 60. Birinci 60 metr hündürlükdə onu hesablayıram. 0 saniyədən başlayıb. E, demek tek kvadratı e, bərabərdir. 60. T kvadratı bərabər -60 bölünü nə olacaq? -4.9 T kvadratı olacaq 12.2. T-nin öz də təxmini bərabər olacaq neçəyə? 3 tam neçəyə təqribən bərabər olmuş olacaqdır. Təxmini cavablar çıxır əlbəttə burdakı. Burada da -4.9 T kvadrat üstə gəl orada H0-ın yerinə 120 qoyuram. Edəcək -4.9 T kvadratı bərabərdir -120. T kvadratı bərabərdir 24.4-ə. -də. 120 2 dəfə atdığına görə burada da cavabımız 2 dəfə artmış olacaqdır. 60-dan 120 2 dəfə artıb. Burada da 2 dəfə artmış oldu. Yenə T-miz də bərabər olacaqdır təqribən 4 tam neçəsə. Yəni 4 tam neçəsə götürəcəyik bunu. 24-dən 16. Bəli, 4 tam nəcəsə götürəcək. Sonra 250, inşallah, burada da yenə ilə 250 qoyub da hesablay bilərsiniz. Artıq onu da özünüz edəsiniz. Keçirəm. İnşallah video dərsini burada saxlayıram. Bunun ardınca yenə video dərs sizin üçün çəkirəm. 84-nı, 85-i də yenə çəkib, inşallah çatdırmağa çalışacağam. Bilirəm, 1-2 dərs hələ sizlərdən geri qalmışam ə inşallah çatdıracam uşaqlar videoları bəyənirsinizsə videoya like etməyi unutmayın bir də kanala abunədə yərsəniz abunə olub mənə dəstək olsanız sevinərəm gələn video dərsinizdə görüşərik hələlik